Serhat'ın benim annihilasyon bahanesinde ne diyebilirsiniz? Baş verir mi ha? Verirse hemşe baş verir. Kosmosta baş verebilir. Annihilasyon iki zerreciğin tokuşup yok olması ve başka zerreciklerin yaranması prosesidir. Annihilasyon zerrecikle antizerrecik yok olur. Elektron pozitron yok olur. Misal için ya iki foton ya üç foton yaranır. Bəzi hallarda 2 foton, bəzi hallarda 3 foton yarana bilər. Elektron pozitron cütü yox olanda miyon antimiyon cütü, proton antiproton cütü, neytron anti müxtəlif zərrəciklər cütü yarana bilər. Bu proses annihilasiya adlanır. Və bu yolla zərrəcikləri təmin edir. Yəni deyirlər ki, ha dünya var mı? O dünyanın əksi də var hardasa. Anti Antimadde, madde, antimadde. Anti dünya da var, güya deyirlər. İndi belədir ki, hələlik təbiətdə ancaq zərəciklərdən ibarət maddə tapılıb, antizərəciklərdən ibarət iki maddə tapılmayıb. Ona görə də deyirlər ki, madde, fəzada madde yığını çoxdur, antimaddədən ibarət, deyək ki, planetlər, müşahidə olunmayıb. Bəxtimiz gəlir ki, yoxdur. Olsaydılar, bir yox. Məsələ düşsə bura anti. İndi bizim görəcəyimiz oblastda, görəcəyimiz oblastda o mümkündür olmasın ona görə. Səhətdə mənim tokamak var idi o vaxt Sovet illərində, 70-ci əsrin illərində var idi tokamak Rusiyada. Magnet sahə. Alınmadı o tokamakda o soyuq sintez. Plazmanı saxlamaq üçün magnet sahəsi vasitəsilə o ondan daha xəbərim yoxdur. Öyle son illərdə verilişlərdə də vermirlər ona. Bəzi misal üçün deyirlər ki, gizlədilmiş texnologiyalar var. Misal üçün artıq bu olacaq soyuq sintez icad ediblər, amma ki onu gizlədib saxlayırlar ki, çünki sərf eləmir. İndi neft var, qaz var deyə, belə-belə söhbətlər gəzir. Valla, indi dünyada ixtiraçılar çoxdur. İxtiraçıların da bu virus yayırlar, neyinirlər. Yeri gəlmişkən, kızımız həkimdir, o nə deyə bu COVID barəsində? O COVID barəsində bilirsiniz nə cürdür? O cərrahiyyə fakültəsini bitirir. Sonra işləyimlər xəstəxanada praktika keçir. Sonra da yaxınlarda o pet praktikaya, başqa bir praktikaya dövlət xətti ilə keçdi. O praktikada doktorlar dərs keçirlər də. O dərs keçəndə çox şey öyrəndi. Sual verir, həkim sual verir, birinci cavab verən qızım oldu. Belə-belə indi qız özünü göstərdi. Analizlərə baxıb cavabını deyir. Analizə görə o dərman yazıb və bunu çox da böyük dərman deyil. Analizə görə o telefonla xəbər göndərir ki, bunu qəbul edib qutardı. O da qəbul edir, sağ olun. Və bu yolla özü də yazır ki, həkimlərin sayının çox olması həkimlərin etik qaydaları pozulması nəticəsidir. Hələ? İndi o da adi qaydada müalicə edir. Deyək ki, xəstələri qeyri-adi bir şey filaslamış ki özündə. Düzgün, mənim iş yoldaşım biri, anası bərk xəstələnmişdi, Arzu xanım deyə, o müdafiə də eləməlidir, qandidas ki, müdafiə eləməlidir. Onun anası bərk xəstələnmişdi, yazıq qalıb, özündən gedib, huşunu itirib, özündən gedib. Bu da Rənəyə zəng eləyir, Rənə də halına baxır, həkimi çağırır, həkimi çağırır, bir, deyir ki, skorup olmuş çağırır, həkimi çağırır, ona eynə vursun. Deyir ki, bu dərmanlar, bu dərmanları qat bir-birinə eynə vur. Həkim də etiraz eləyib, yormaq istəmir. Axırı deyir ki, cavab deyək mənəm, ona bu eynəni vurur. Amma özünün haqqı yoxdur da gedib gəlin. Eynə zad vurdum,
Onun vurduğu iğneni vurdu, 10 dəqiqədən sonra açdı, gözlərini açdı, sağaldı, durdu ayağa. Bu olan söhbətdir. Yəni qızımız bu COVID var, nə deyir? Deyir ki, bu sünni şeydir mi, yaradılmış? O da bilmir. Sünni onu hardan bilsin? Amerika Çinlilərdən xoşu gəlmir. Onların üstünə atır ki, onlar yayıb, Çinlilər də Amerikanın üstünə atır.